Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Havaların soyuması, soyuq qış ayları evləri istimək problemini gündəmə gətirir. Paytaxtda, eləcə də bölgələrdə əhalinin çoxu evini qaz sobaları ilə qızdırır. Lakin qaz sobalarının istifadəsindən sonra müxtəlif problemlər meydana çıxır, hətta insanlar ölüm təhlükəsi ilə üz-üzə qalırlar. İnsanlar çox zaman ucuz olduğu üçün qeyri-standart sobalardan istifadəyə üstünlük verir. Bəs bu sobaların nə kimi mənfi cəhətləri var? Mövzu ilə bağlı Sferə Azda danışan enerji məsələləri üzrə ekspert Zəfər Vəliyev bildirib ki, qaz cihazları quraşdırılan zaman onların keyfiyyət sertifikatlarının olmasına xüsusi diqqət yetirmək lazımdır. Bu sertifikatları sobaların satıldığı yerlərdən almaq mümkündür. Vətəndaş istənilən avadanlığı alarkən onun pasportunun olub-olmamasına xüsusi diqqət yetirməlidir. Vətəndaşın sertifikatlı soba alması təhlükəsizliyin tam təminatı demək deyil. Sobaları aldıqdan sonra onun quraşdırılacağı məkanla uyğunluğu yoxlanılmalıdır.